bir illüziyada yaranır. Biz çox diqqətli olmalıyıq bu illüziyada. Biz buna töhfə verməməliyik. Mən keçən dəfə danışanda siyaset, mühendisliğin siyasete təsiri, bundan bağlı bir yayımım oldu mənim Oyan Akademiyasında. Nədən danışdım orada? Danışdığım da buydu ki, rayonda, kənd yerində bir sadə tikilidə yaşayıb, böyüyən bir Azərbaycanlı gəlir Bakıdakı möhtəşəm tikililəri görüb, o bu rejimin dəyişməsinə heç zaman inana bilməz. Çünki o tikililəri də məhz ona görə tikirlər. Ən hündür bina, nə bilim, ən hündür abidə, ən hündür bayraq. Bütün bu ənənlər məhz avtoritar və diktatura rejimlərinin ən belə deyim, vacib strategiyalarından biridir. Ki bu illüziyanı yaratsınlar ki, insanlar üçün bu rejimin dəyişməsi əl çatmaz olsun. Yəni onlar heç onu düşünməsinlər. Kimsə dursa desə ki, biz bu rejimi dəyişmək istəyirik, o insanlarda gülüş yaratsın ki, bu rejimi necə dəyişə bilərsən? Bunlar bu boyda mafiyadırlar, bu boyda binalar tikirlər, bu boyda şəhərlər salıblar, böyük korporasiyalar falan. Bunları dəyişmək mümkün deyil. Bugün hərbidəki bu cinayətlərin də bir effekti ondan ibarətdir ki, sıravi insanlar ona baxsınlar və sıravi insanlar desinlər ki, yəni bunları biz necə dəyişə bilərik görəsən? Bunları biz necə təmizləyə bilərik görəsən? Bu adamlar cinayətkardırlar, bu adamların gör hər yerdə mafiyaları var falan. Bu fikri, bu ideyanı biz yarada bilməli, biz çox diqqətli olmalıyıq. Dostlar, gəlin məsələyə belə baxaq. Əgər İlham Əliyev sizdən qorxmasaydı, bugün Azərbaycanda 40 minə qədər polis olmazdı. Əgər İlham Əliyev Azərbaycan xalqından qorxmasaydı, milyardlarla pulu o möhtəşəm binalara verməzdi. Sizdə bu illüziyanı yaratmazdı. Əgər İlham Əliyev Azərbaycan xalqından qorxmasaydı, milyonlarla rüşvəti xarici lobbilərin cibinə salmazdı. Əgər İlham Əliyev Azərbaycan xalqından qorxmasaydı, Azərbaycan xalqını oyandırmağa çalışan, ideoloji mübarizəni təbliğ etməyə çalışan bir təşkilatı, bu təşkilat bizim adamdır, imicini yaratmazdı. Bugün İlham Əliyevin siyasətinin həyata keçməsinin ən vacib elementi, ən böyük məsuliyyəti, bugün o cinayətkarların olmasından ən böyük məsuliyyəti bizim üstümüzdədir. Biz bunun üçün şərait yaradırıq. Biz düşünürük ki, biz gücsüzük. Çünki biz xalq olaraq, millət olaraq nə qədər biz gücümüzün fərqinə varmasaq, bu qədər bu cinayətkarlar ayaqda qalacaq. Uzağa getmirəm, sizə çox sadə bir misal deyim. Bugün Azərbaycanda əsasən kişilərin ən çox məşğul olduğu sahələrdən biri sürücülükdür. Nəzəri olaraq bunu bir anlıq beyninizə gətirin, xəyal edin, bir anlıq. Azərbaycanda olan bütün sürücülər bir həftəlik maşın sürməkdən imtina etsinlər. Mən sizi əmin edim, nə o İlham Əliyevdə o cəsarət olacaq nəsə deməyə, Azərbaycanda qalmağa, nəsə deməyə demirəm ha, Azərbaycanda qalmağa nə İlham Əliyevdə o cəsarət olacaq, nə bunun Kəmaləddin Heydərovunda, nə bunun Ramiz Mehdiyevində, nə Osunda, nə bu heç kimdə o cəsarət qalmayacaq ki, bu proseslərə müdaxilə edə bilsin. Cəmi bir həftə bütün sürücülər maşın sürməkdən imtina etsin, ölkə bloklanacaq, sistem çökəcək. Nə o binalar onları xilas edəcək, nə onların yaratdığı bu cinayətkar mifi onları xilas edəcək. Bunlar hamısı mifdilər. Və dövlətlər, siyasi hakimiyyətlər zaman-zaman bu mifləri yaratmaqla məşğuldurlar. Bugün dünyada ən məşhur mif nədir? Bütün dünyanı yahudilər idarə edir. Bu mifdir. Və bu mif imkan verir ki, həmin bu yəhudilər ən sıravi insanları belə öz məqsədləri üçün istifadə etsinlər. Bu mifin genişlənməsi üçün kitablar dərc olunur, videolar hazırlanır ki, bax, sən sadə vətəndaş
oturup bunlara bakasan, düşünesen ki bütün dünyanı Yahudiler idare edilir. Eğer İlham Əliyev hakimiyyətdədirsə, demək bunu Yahudiler istiyor. Biz kimik ki? Bunlar hamısı miftdirlər. Tarixdə belə miflər çoxdur və belə miflər tarixdə zaman zaman çılpaqlığı ilə ortaya çıxır. Mən sizə çox sadə bir misalı deyim. İsrail ilə Suriya arasında müharibə baş verir. İli yadından çıxarda bilərəm. O vaxtı belə bir mif vardı ki, Sovetlərin mühafizə etdiyi hava məkanını dəlmək mümkün deyil. Və Sovetlər belə bir mif yaratmışdılar. Və həqiqətən də İsrail təyyarəsi havaya qalxan kimi, çünki o vaxtı Suriya hava məkanını Sovetlər qoruyurdu. İsrail təyyarəsi havaya qalxan kimi Sovet raketləri onu müəyyənləşdirirdi və neytrallaşdırırdı, sıradan çıxarırdı o həmin təyyarəni. Bunlar neynədilər? Görün, o boyda mif nəhansı gülməli bir formada aradan qalxdı. Bunlar birinci bir maket təyyarə hazırladılar. Əvvəl bu təyyarəni bunlar qaldırdılar, bu maketləri. Sonra arxasınca əsl qırıcılar qalxdılar. Həmin raket bu təyyarələri müəyyənləşdirsin havada, bunu hədəfə alsın, ona raket buraxana qədər yuxarıdakı təyyarələr həmin o raketlərin gəlmə yerlərini müəyyənləşdirdilər və bu raketləri bir-bir sıradan çıxartdılar. Beləliklə də Suriyanın hava məkanı, necə deyərlər, yarıldı və yaradılmış o mif darmadağım oldu. Bir çox ekspertlər SSR-nin çöküşünü məhz oradan başladığını qeyd edirlər. Bugün bizim beynimizdə formalaşan bütün bu miflərin formalaşmasında da bizim kifayət qədər gücümüz, rolumuz var və biz bu mifləri dağıtmalıyıq. Və bugün bəli, biz bu tərtər hadisələrindən, tərtər cinayətindən danışmalıyıq. Amma bunu danışa-danışa belə bir fikir formalaşdırmamalıyıq ki, bu insanlar, bunları dəyişmək mümkün olmayacaq, bunlar cinayətkardırlar, bunlar hər şeyə qadirdirlər, bunlar qorxaqdırlar. Bunun istəyir Putini olsun, istəyir bunun, nə bilim, ən belə dəhşətli diktator olsun, fərqi yoxdur. Bunlar qorxaqdırlar, çünki milyonlarla insanı idarə etməkdən söhbət gedir. Sən milyonlarla insanı idarə edərkən, sən ən gücsüz insana çevrilirsən, çünki sənə gələn zərbə milyonlarla insandan gələ bilər. Yəni, biz bunu bu cür düşünək. Mən bir daha deyirəm, uzağa getməyək. Heç nə ideoloji mübarizə zadı da hələ biz burada müzakirə etməyək. Bir, əgər məsələni biz həyata keçirə bilsək, bugün ölkədə olan bütün sürücülər bir həftə ərzində maşın sürməkdən imtina eləsə, bütün ölkə bloklanacaq. Maşınları saat harda, neçədə sürürlərsə, orada da saxlasınlar, gəlsinlər evlərinə. Mən sizə əmin edim ki, bir həftəyə bütün sistem çökəcək, bu hakimiyyətdə olan bütün cinayətkarlar bir saat belə Azərbaycanda qalmayacaqlar. Yəni, tərtər hadisələrinin baş verməsi, bunun kimi kifayət qədər cinayətlər var Azərbaycanda. Bu, əvvəl biz düz Heydər Əliyevin vaxtında Hacı Məmmədov cinayəti, yəqin bir çoxlarınızın bəlkə də yadından çıxıb. Niyə bu cinayətlər baş verir? Çünki biz özümüzün güc olduğumuzu bilmirik. Milyonlarla insan, dövləti ayaqda saxlayan bizim ona tabi olmağımızdır. Bu qədər bəsitdir. Biz əgər bu dövlətin qanunlarına tabi olmasaq, əgər biz kütləvi itaatsizlik aksiyalarına başlasaq, bu dövlət ayaq üstə qala bilməz, bu hakimiyyət ayaq üstə qala bilməz daha doğrusu. Və qaçacaqlar hamısı Azərbaycandan, çünki itirdikləri milyardlar var. Ona görə bunlar bilirlər o gün gələcək, ona görə öz pullarını Azərbaycanda saxlamırlar. Baxın beynəlxalq hesabatlara, bir ay ərzində, 11 il ərzində milyardlarla dollar Azərbaycandan çıxıb. Niyə çıxardırlar bunlar bu pulları? Çünki bilirlər ki, bir gün xalq başa düşəcək ki, güc məndədir, gücün sahibi əslində mənəm. Xalq bunu başa düşəndən sonra xalq ayağa qalxacaq və bu pulların heç biri bizə qismət olmayacaq. Ona görə də nə qədər tezdir biz bu pulları çıxardıq Azərbaycandan. Baxın, biz bütün bu cinayətləri izah edəndə bunu məhz bu aspektdən izah etməliyik. İnsanlarda qorxu, xof yaradacaq və ya ordunu gözdən salacaq müstəbidə deyil.